Ekoloji ve Təbii Sərvətlər Naziri Hörmətli Muxtar Babayeva müraciət edirəm. Dekabrda başladığınız bu aksiyada iki mavininiz, bir de idarə rəisini göndermişdiniz ora. Firdosi Əliyev mavininiz, Əli Əliyev orada hansısa bir ağzından hörrə tökülən Azərbaycan məmuru, bir de kimir Nasib Məmmədov adlı bir vətəndaş gedmişdi ora. Yəni məmur gedmişdi ora. Haradasınız? İndi 26 gündə daha sizi orada görmürük. Nə deməli aksiyanın tələbləri bilinir. Hələ səhərdən axşama gələn plakatla dayan orada. Nə sənə tərəf gələn olsun, nə də sən o tərəfə gedə biləsən. Nə vaxta qədər belə davam edəcək Kamran bəy? Peki mən nəyisə düz demirəm də? Yox, məncə də nəyisə nəticəsi olmasıdır və bizim təbii ki oradan tələblərimizin şəffaf bilinməsi lazımdır. Nəyisə. Kamran bəy, söhbət ondan gedir ki, biz ruslardan tələb eləməliyik ki, biz bizə şərait yaradın, biz gedək orada. Belə başlanmışdı. Elə də başlanmışdı, elə idi. Mənim ağzımdan hörrə tökülən Əli Əliyevin gəldi generala deyəndə ki, Tavariş general, siz atvasa visin. Bu general da baxdı, dedi, Azərbaycan dövlətinin rəsmisi gəlib mənə deyir, məndən zavisin. Mən də getdim, gedirəm orada. Arayik Aritunyanla görüşür, separatçılarla görüşür, araq içirlər, əxlaqsızlıq edirlər, Azərbaycan vətəndaşları ilə görüşmür. Kim o ixtiyarı verir ruslara? Oradakı əsgərlərlə üzbəyüz diyanan insanların Sovet əsgərliyində necə olduğunu yoxlayıb sonra bıraxmaq lazım. Bilirsiniz de mən nə demək istəyirəm? Başa düşdüm, başa düşdüm. Kemal bəy, söhbət ondan gedir ki, bilirsiniz, mənim məmurum gedəndə sən evin içində hansı bir alkaş generalla belə məmlə kimi danışırsan, sənin ağzından baxır ki, bunun sözünün kəsəri yoxdur. Sonra da gəlib oturur burada kameralar qarşısında, dövlət kanallarında belə də gənələ danışır ki, biz getdik, belə təşkil edir. Nə təşkil elədiniz? Əli Əliyev, hörmətli Muxtar Babayev, hörmətli nazir, nə təşkil eləmişsiniz? Kimi aladırsınız siz? Vaxt qoymaq lazımdır. Vaxt demək lazımdır ki, qardaş, 3 günə şərait yaradırsınız. Yoxsa biz orada ikinci bir statistika komitəsi yaratmışıq, Kamran bəy. Kamera və mikrofonlar çəkir. Aha, Rus maşını getdi. Aha, Beynəlxalq Qırmızı Xaç Komitəsinin avtomobili getdi. Qaraş, bunlar nə işlə məşğuldular orada? Heç kim də yolu bağlamıyor. Azərbaycanı 11 metrəyə, dünya çempionatı təzə bitdi də. Yer yarımşı Argentinaya eşq olsun. O fransızların başına yekə bir daş saldığına görə. Ha, qardaşım, 11 metrəyə Rusiya çıxardı bəy Azərbaycanı, BMT Təhlükəsizlik Şurasını. Rus görüşmür Azərbaycan ekofəalları ilə. Fransız deyil orada, Amerikalı deyil. Mən nə fransızı burada... Fransa orada nə ehtiyacı baxır? Fransa yoxdur. Ümumiyyətlə yəni deyirəm. Amma Fransa məsələni qaldırdı, Azərbaycanı çıxartdılar müzakirəyə. Biz gözləmədiyimiz halda bizim dost olan bəzi ölkələrdə bizi müzakirə elədilər. Albaniya, sonra Böyük Britaniya... Bəli, bəli, bəli. Kim bizi çıxartdı? Rusiya çıxartdı da Kamran bəy, Fransa ilə bir yerdə. Ona görə də burada... Həmşək kimi? Mənim, bilirsiniz necədir, başımın ortasından tapancağında dayasalar. Mən həqiqəti deməliyəm və həqiqəti deyirəm. Belə aksiya keçirmirlər, əziz dostlar. Aksiyanı qısa bir müddətdə keçirirlər. Özdə tələblər irəli sürülür. İndi durub hamı qəhrəman olub. Kamera və mikrofonlar qədər. Aksiya sona qədər davam etdiriləcək. Sona qədər plakatla dayanacaqdır. Rus da oradan bura daşıyır, buradan orada. Mən bir gün bilirsiniz nədən qorxuram, Kamran bəy? O avtomobillərdə, qardaşım, yadınıza gəlib dekabr ayında, noyabr ayında Azərbaycan Müdafiə Nazirliyinin qəhrəman əskərləri Rus yaramazın sülməramının avtomobilindən silah aşkarladı. Yadınıza gəlir, Kamran bəy? Qaytardılar o kolonu dala. Kim o, belə deyildi, zəmanəti verə bilər ki, bu günləri Rusiya ora mina, silah daşımır. Daşıyır yüzə-yüz. Varvanyanın puluna, daha doğrusu Moskvanın puluna, Rus anasını da satar, qeyrətini də satar. Çünki onlar buna qadirdirlər. Yaxşı, mən sual edirəm, mən o misalı gətirdim. Briqadaya həftəli bir dənə maşın bəs eləyirdi, yanacaq üçün də, ərzaq üçün də bəs eləyirdi. Qardaş, hər gün 7-10 maşın, 15 maşın şütüyür bura. Kamran bəy, sizdə şübhə doğurmur bu maşınlar. Bir maşın ola, geçsin postları yoxlasın da. Elə deyil, Kamran bəy. 2 maşın ola da. Düzdür, qardaş? Təbii. Bu 7-8 maşın nə deməkdir? Bunun arxasında nə durur? Demək, nəyisə daşıyırlar da. Yüzə-yüz daşıyırlar, gözümüzün qabanda da görmüşük. Bəs biz niyə özümüzü allatmalıyıq ki, biz oraya nəzarət eləyirik? Nəyinə nəzarət eləyirik? Sən görürsən orada nə yükülürlər, nə aparırlar. Deyirəm, ağzımda deyirəm, 32 kilogram qızıl daşıyıblar. Kim nəzarət eləyəcək? Orada duyanın əllərində olan... Yazıq uşaqlar... Mən əzizlərim, əziz balalarımız, qardaşlarım. Mən onlara demirəm, ha. Yəni, siz bizim doğmalarınızsınız, sizə eşq olsun. Yox, onlar orada ikisində əzizlərimiz, qəhrəmanlarımız. Mən sizin, bu soyuqda, bu sazaqda, qışda orada
fədakarlığınıza eşq olsun deyirəm. Sadəcə olaraq hər şeyin bir hər qaranlıq bir gecənin bir işıqlı gündüzü olur. Amma mən sizə bir şey deyim ki, mən bilmirəm Əli Əliyev dediniz, mən tanımıram kimdir. Eynəkli bilirsiniz necə? Neyse, mən sözüm onda deyil, ola bilərsin, ya digər olsun. Kəmal bəy, söhbət ondan gedir ki, mən məmurumu, elə generalımı da qürurlu görmək istəyirəm. O heç, onu mən sizə razı olsun dedim ki, ora göndərilən insanların Səbət əsgərliyində, əminəm ki, yaşlı yarım kimdir. Tuttum mən sizin sözünüzü. Səbət əsgərliyində necə əsgər olduğunu arayıb araşdırıb sonra göndərmək lazımdır ora.